Ufuk Üniversitesi olarak 25 ildən artıqdır ki, elmin ışığında yetişən fərdlərlə ölkəmizin gələcəyinə istiqamət veririk. Biliyi sadəcə öyrənmir, onu həyatın özünə çeviririk. Çünki bilirik ki, günəş həmişə üfüqdən doğur. 18 dekabr 1999-cu ildə Professor Doktor Ridvan Ege rəhbərliyində Türkiyə Yol Qəzaları Yardım Fondu tərəfindən təsis edilən universitetimiz bugün İncek və Balqat kampuslarında müasir təhsil anlayışı ilə gələcəyi qurur. İncek kampusumuz 97.600 kvadratmetr ərazidə yerləşən müasir auditoriyalar, laboratoriyalar, sosial həyat məkanları və yaşayış imkanları ilə təchiz olunmuşdur. Balqat kampusumuz isə 59.775 kvadratmetr sahədə səhiyyə yönümlü təhsil və praktiki məkanlarını özündə birləşdirir. Öyrənərkən istehsal etməyə, istehsal edərkən inkişaf etməyə fokuslanırıq. Erasmus Plus və Mevlana mübadilə proqramları vasitəsilə tələbələrimizi dünyaya açır, onları qlobal vətəndaşlar kimi yetişdiririk. Süni intellektdən biotibbi sahəyə, səhiyyədən enerjiyə qədər bir çox istiqamətdə layihələr hazırlayır, səsimizi dünyaya çatdırırıq. 221 çarpayılı müasir xəstəxanamızda sağlamlığı sadəcə izah etmir, onu birbaşa yaşadır. Akademik heyətimiz, texnoloji infrastrukturumuz və xidmət keyfiyyətimizlə milli və beynəlxalq standartlara uyğun səhiyyə xidməti təqdim edirik. İncek və Balqat kampuslarındakı kitabxanalarımız tələbələrə və tədqiqatçılara güclü akademik dəstək göstərir. Davamlı təhsil mərkəzimiz UFSEM ilə ömür boyu təhsil prinsipi əsasında fərdlərə və qurumlara töhfə veririk. 4500 kvadrat metrlik idman komplekslərimiz və qapalı üzgüçülük hovuzumuzla tələbələrimizin fiziki inkişafını dəstəkləyirik. Müasir yataqxanalarımız, sosial məkanlarımız, fəal tələbə klublarımız və hər iki kampusda yerləşən konferans zallarımızla kampus həyatı daim canlıdır. Ufuk Üniversiteti müasir, tədqiqatçı, yenilikçi, texnologiyaya hakim və öz kimliyini möhkəmləndirmiş gənclər yetişdirməyə qətiyyətlə davam edir. Unutma, günəş həmişə üfüqdən doğur.